xoş gördük. Bizi izləyən hər bir kəsi, panorama baxırsınız, biz dünya siyasətindəki əsas maraqlı məsələlərdən danışırıq bu verilişdə. Bu dəfə isə Brexitdən danışacağıq. Amma əvvəlcə bir səmimi etiraf edim sizə ki, bəli, əlbəttə, mən aparıcı kimi hər verilişdən qabaq hazırlaşıram. Bu bizim işimizdir. Amma Brexit elə bir məsələdir ki, bunu 2 ilə yaxındır izləsək də, nə qədər hazırlaşsaq da tam başa düşmək olmur ki, məsələ nə yerdədir, bu nə dolaşıqdır, bu nə labirintdir ingilislər özlərini salıblar. Mənim yadıma kesmiş dostumuzla bağlı bir hadisə düşür, daha doğrusu köhnə bir dostumuzla bağlı, elə indi də dostluq. Adamın çox unikal, qəribə bir təfəkkür tərzi var idi. Qəti şəkildə evlənməyə qarşı idi, amma günlərin birində necə oldusa evlənmək qərarına gəldi. Və iki nəfərin arasında qalmışdı ki, kiminlə evlənsin. Ondan vəziyyəti soruşanda bizə belə cavab verdi. Bilmirəm, istədiyimi istəmirəm, yoxsa istəmədiyimi istəyirəm. Düzdür, Brexit daha çox evlənmə yox, boşanmaq məsələsidir. Amma hər dəfə mənim yadıma həmin köhnə dostumuzun cavabını xatırladır. Çünki mən də bilmirəm və yəqin heç ingilislər özləri də bilmirlər ki, onlar istədiklərini istəmirlər, yoxsa istəmədiklərini istəyirlər. Amma bizim ekspertlərimiz yəqin ki, bu suala aydınlıq gətirəcək. Sürətə baxaq ondan sonra. Brexit sazişi ətrafındakı ziddiyyətlər bu həftə pik həddə çatdı. Britaniya parlamenti ötən ay Avropa İttifaqı ilə razılaşdırılmış Brexiti təsdiqləməsə də, Başnazir Tereza Mayin ölkənin Avropa İttifaqından sazişsiz ayrılmayacağına dair təklifini qəbul etdi. Lakin bunun qarşılığında parlament İrlandiya ilə sərhəd məsələsində dəyişikliklər edilməsi üçün Başnazirin Brexit üzrə Brüssellə yenidən danışıqlara başlaması tələbini qoyur. Çünki Britaniyalı deputatların əksəriyyəti Brexit keçid dövrünün bitdiyi 2020-ci ilədək Londonla Brüssel arasında yeni ticarət müqaviləsi imzalanmasa, İrlandiya ilə krallığın tərkibində olan Şimali İrlandiya arasında sərt gömrük sərhəd nəzarət sisteminin işə düşməməsi üçün Avropa Birliyinin təklif etdiyi xüsusi rejimin əleyhinədir. Onlar hesab edirlər ki, bu Britaniyanın ərazi bütövlüyü və müstəqilliyini pozur. Amma irəli sürülən təklif və tələblərdən asılı olmayaraq, Brüssel mövqeyindən geri çəkilmir. Avropa İttifaqı Brexit sazişi üzrə danışıqları yeniləməyəcək və Londona heç bir yeni təklif verməyəcək. Çünki İrlandiya ilə Birləşmiş Krallıq arasında xüsusi gömrük sərhəd rejimi ilə bağlı bənd sazişdən çıxarılmamalıdır. Britaniyanın ittifaqdan ayrılmasının təhlükəsiz şəkildə həyata keçməsi üçün hətta hansısa bir plan eskizi belə hazırlamadan Brexit prosesini təbliğ edən britaniyalı siyasətçilər cəhənnəmdə xüsusi yerə layiqdirlər. Amma Tuskun bu kəskin bəyanatına məhəl qoymayan Britaniya baş naziri səhəri gün Brüsselə gedib onunla və Avrokomissiyanın sədri ilə görüşdü. İttifaq rəsmilərinin açıqlamalarından aydın oldu ki, görüş heç də konstruktiv keçməyib. Tereza May isə belə fikirləşmir. Mən Britaniya parlamentinin mövqeyini Avropa İttifaqı rəsmilərinə aydın şəkildə ifadə etdim. Britaniyalı deputatların İrlandiya ilə sərhəd rejimi məsələsində narahatlıqlarını aradan qaldırmaq üçün biz Brexit sazişində hüquqi cəhətdən məcburi olan dəyişikliklər etməliyik. Mənim işim Brexit prosesini vaxtında həyata keçirməkdir və bunu etmək üçün yaxın günlərdə sərt danışıqlara başlayacağım. Maraqlıdır ki, əvvələ Brexit sazişinə yenidən baxılması barədə deputatların təklifini qətiyyətlə rədd edən, hətta bu cür çağırışları Britaniyanın parçalanmasını istəyən qüvvələrin təxribatı adlandıran Tereza May nədənsə indi yeni təkliflər verməyə və Avropa İttifaqı ilə təkrar danışıqlara hazır olduğunu deyir. Brüssel isə bəyan edir ki, qarşılıqlı razılıq əldə olunmazsa Britaniya hətta sazişsiz ayrılmağa hazır olmalıdır. Bu isə qarşılıqlı viza və sərt gömrük rejiminin tətbiqi deməkdir ki, London bunu da istəmir. Amma bunun baş verməməsi üçün May Britaniyalı deputatları razı sala bilmir. Üstəlik Brexit prosesi ilə bağlı təkrar referendumun keçirilməsinə də qarşı çıxır. İş o yerə çatıb ki, hətta Britaniyanın siyasətə qarışmaq hüququ olmayan kraliçası 2-ci Elizabeta da dilə gələrək ölkə qanunvericilərini və hökuməti Brexit qalmaqalına son qoymağa çağırıb. Bu böhranda başlıca tərəflərdən olan İrlandiya isə Britaniya parlamentinin rədd etdiyi Brexit sazişindən razıdır. İrlandiya rəhbərliyi bildirib ki, Britaniyadakı hazırki siyasi qeyri-sabitlik Şimali İrlandiya ilə xüsusi rejimə niyə ehtiyac duyulduğunu bir daha sübut edir və bunun Britaniyadakı separatçılıq meyilləri ilə heç bir əlaqəsi yoxdur. Bütün bu ziddiyyətlər fonunda Brexitin aqibətinin necə olacağı həqiqətən də çox maraqlıdır. Əslində hər şey planla getsə, nəzərdə tutulduğu kimi getsə, mart ayında Brexit reallaşmalı idi. Amma hər şey nəzərdə tutulduğu kimi getmədi və bundan sonra nə olacaq?
Bunu demək olar ki, heç kim bilmir. Hər şey çox dolaşıqdır, nəzərdə tutulduğundan daha qəlizdir və ən qəliz tərəflərdən biri odur ki, son 2 ilin göstəricilərinə baxanda məlum olur ki, ortada olan proses hələ Britaniyaya heç bir xeyir verməyib. Bundan da qəribəsi odur ki, Brexit-in tərəfdarlarının və əleyhdarlarının dedikləri arqumentlər də çox vaxt eyni olur. Məsələn, Avropa Birliyindən ayrılmağa tərəfdar olanlar deyirlər ki, bu Britaniyada biznesin inkişafına kömək edəcək. Avropa Birliyi ilə bir yerdə qalmağa tərəfdar olanlar, onlar da deyirlər ki, bu Britaniyada biznesin inkişafına kömək edəcək. Nədir bu vəziyyətdə çıxış yolu nədir, çözüm nədir, düzgün yanaşma nə olmalıdır? Bunu ekspertlərimiz izah edəcəklər sizin üçün. Əvvəlcə buyurun görün qonaqlarımız kimlərdirlər. Cavanşir Feyziyev, fəlsəfə doktoru, Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Avropa İttifaqı Azərbaycan Parlamentlərarası Əməkdaşlıq Komitəsinin həmsədri. Stat, Brexit hadisəsinə yalnız mənfi hadisə kimi qiymət vermək düzgün olmazdı. Bu, həm də Avropa daxili münasibətlərin çeşirliyini artıran pozitiv bir prosesdir. Fərəc Quliyev, Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Milli Dirçəliş Hərəkatı Partiyasının sədri. Stat, Brexit Böyük Britaniya və Avropa arasında olan məsələdən daha çox Amerika Birləşmiş Ştatları başda olmaqla anglosaksların Avropada mövqeyi məsələsidir. Bu təzyiq alətinin istifadə müddəti bitməyib. Samir Həmidov, siyasət üzrə, fəlsəfə doktoru. Stat, Britaniyanın Avropa İttifaqından çıxması prosesi müəyyən daxili və beynəlxalq təzyiqlərlə müşahidə olunur. Lakin bu proses Britaniyanın beynəlxalq mövqeylərini gücləndirəcək və ümumi çağırışlara qarşı qərbi müdafiəsini daha da möhkəmləndirəcək. Aqil Şahmuradov, tarix üzrə fəlsəfə doktoru, Azərbaycan Dillər Universitetinin dosenti. Stat, Brexit bir tərəfdən Avropa İttifaqı daxilində ciddi problemlərin olduğunu, digər tərəfdən isə Birləşmiş Krallıqda separatizm meyillərinin gücləndiyini bir daha üzə çıxardı. Cavanşir müəllim, siz Avropadakı, Britaniyadakı prosesləri yaxından izləyən bir insansınız. İngilislərin özü-özünü saldığı bu labirint nədir belə? Onlar peşman mı olublar, prosesi dayandırmaq istəyirlər, yoxsa bacarmırlar, yoxsa nəyə nail olmaq istəyirlər hazırda? Böyük Britaniya bildiyiniz kimi cəmiyyətdə pluralizmin uzun illər, yüz illər ərzində mövcud olduğu bir ölkədir və orada bütün insanlar hələ də hər biri söz fikrində qalmaqdadır. Yəni, Brexit tərəfdarları bugün də Brexit tərəfdarlarıdır, Brexitin əleyhinə olanlar bugün də Brexitin əleyhinədir. O başqa məsələ ki, insanların fikirləri demək olar ki, 50-50 ayrılıb, cüzi bir fərqlə 2016-cı ildə keçirilən referendumda göstərdi ki, 2%-ə yaxın bir səslə insanların fikri bir-birindən fərqlənir. Amma buna baxmayaraq, ümumiyyətlə Brexit ideyasının hardan meydana çıxmasına əvvəlcə baxsaq, biz bunu daha geniş mənzərədə görə bilərik. David Cameron hakimiyyətə gəlməmişdən öncə həmişə Böyük Britaniyanın Avropa İttifaqında olmasını hakimiyyətdə olan partiyaya, Leyborist partiyasına irad kimi bildirirdi və belə mesajlar verirdi cəmiyyətə ki, güya ki, Böyük Britaniya Avropa İttifaqına girməklə müəyyən şeylər itirib və bu itirilən şeylər barəsində danışanda ilk növbədə Böyük Britaniyanın hər il Avropa İttifaqı büdcəsinə ödədiyi nominal rəqəm misal olaraq gətirilirdi. Amma əlbəttə, bir ölkənin bir ittifakda olması təkcə onun ora ödədiyi üzvlük haqqı ilə məhdudlaşmır. Bir ölkənin bir ittifaqa daxil olması artıq həmin ittifak çərçivəsində qəbul olunmuş bütün prosedurların, proseslərin həyata keçirilməsi və digər ölkələrlə razılaşdırılmış şəkildə həyata keçirilməsini özündə etibar eləyir. Ona görə ifrat sağçılar Böyük Britaniyada da iddia edirdilər ki, biz Avropa İttifaqının üzvü olmaqla öz müstəqilliyimizi itirmişik və biz onu bərpa etmək istəyirik. Amma əslində bu iddialarla David Cameron Torilər partiyasından hakimiyyətə gəldi və hakimiyyətə gələndən sonra əlbəttə David Cameronun heç elə bir fikri yox idi ki, Böyük Britaniya Avropa İttifaqından çıxsın. Amma bir halda ki, bu onun seçki qabağı platformasında olan ideyalardan biri idi, o bunu vaxtaşırı səsləndirirdi. Və bunu səsləndirməkdə digər bir səbəb ondan ibarət idi ki, Böyük Britaniya onsuz da Avropa İttifaqında xüsusi imtiyaza malik olan bir üzv idi. Amma David Cameron hökumətinin məqsədi o idi ki, bu iddiaları önə çəkməklə bir az da yeni imtiyazlar əldə etmiş olsunlar Avropa İttifaqından. Və ona görə David Cameron bunun səsləndirdiyi halda sağ ifratçı qüvvələr bu ideyanı ondan götürərək tələb qoydular ki, bəs deyirsiniz, gəlin bu referendumu keçirək. Yəni, dilindən tutdular, bizim dilindən tutdular. Bəli, dilindən tutdular və dedilər ki, gəlin bu referendumu keçirək. David Cameron referendumu elan edəndə belə, özü belə
dedi ki, özü birlikdə qalmağın tərəfdarıdır. Yəni David Cameron özü şəxsən bir siyasi lider olaraq Avropa İttifaqından çıxmağın tərəfdarı deyildi. Sadəcə o bu ideyanı dilə gətirməklə Avropa İttifaqı ilə bir növ bazarlaşmaq istəyirdi. Siyasi münasibətlərin qurulmasında bazarlıq edirdi. Nə isə yeni bir imtiyaz əldə etmək istəyirdi. Amma öz vətəndaşlarına müraciət eləyəndə o dedi ki, mən şəxsən qalmağın tərəfdarıyam. Amma nəticə əlbəttə sürprizlər gətirdi ortaya. Çünki həmin zamanda Böyük Britaniyanın vətəndaşları hələ dərindən anlamırdılar ki, Böyük Britaniyanın Avropa İttifaqından çıxması nələrə səbəb ola bilər, hansı dəyişiklikləri yarada bilər. Və sonra hər iki tərəfdən verilən izahatlar onu göstərdi ki, əslində bu çox böyük bir problemdir. Yəni, bu o qədər sadə bir proses deyil. Və ötən 3 ilə yaxın bir zamanda, həmin referendumdan keçən 3 ilə yaxın bir zamanda artıq insanların çoxsu öz fikirlərini dəqiqləşdiriblər, artıq bunun detallarını başa düşüblər, nə baş verə bilər Brexit-dən sonra. Ona görə əlbəttə fikri dəyişmiş adamlar da var və çox adam belə hesab edir ki, hal-hazırda Böyük Britaniyada yenidən referendum keçirlərsə, ittifakda qalmağın tərəfdarları daha çox olacaq, amma əlbəttə nasionalistlər, sağ ifraçı qüvvələr, onlar qətiyyən bunun əleyhinədir, yenidən referendum keçirtməyin. Və maraqlı cəhətlərdən biri də odur ki, hər iki cinahda duran partiyaların içərisində belə indi qütbləşmə var. Həm leyboristlərin tərkibində, həm konservatorların tərkibində çıxmaq istəyən və çıxmaq istəməyən qanatlar var. Ona görə də səs vermə zamanı partiyanın üzvləri başqa məsələlərdə müəyyən qədər yekdillik göstərirdilərsə digər məsələlər üzrə, Brexit məsələsində nəinki ölkənin, cəmiyyətin özü iki yerə ayrılır, hətta hər partiyanın özü də iki yerə ayrılır. Ona görə çox maraqlı bir situasiya yaranıb. Çox maraqlı bir situasiya yaranıb buna görə. Samir müəllim, o maraqlı situasiyanın bir düğünündə biz keçən ay şahid olduq. Britaniya parlamenti Tereza May hökumətinin çıxış planını qəbul eləmədi, rədd elədi. Bundan sonra hadisələr necə inkişaf edə bilər? Plansız mı çıxacaqlar Avropa Birliyindən, yoxsa yeni referenduma mı gedəcəklər? Və ümumiyyətlə, bu gətirib bir siyasi krizə səbəb ola bilərmi? Öncə qeyd edeyim ki, çıxış planını tamamilə yox, həmin o razılaşma ki var, çıxmaq haqqında razılaşma. Ona olan əlavə var, ona backstop deyirlər. O sazişə, demək ki, tamamilə böyük səs çoxluğu ilə əleyhinə səs veriblər. Həmin o backstop adlanan sazişin. O backstop nəyi nəzərdə tutur? O nəzərdə tutur, indi izah edəcək onu. Məsələ bundan ibarətdir ki, Böyük Britaniya ilə Avropa İttifaqı arasında əlaqələr necə çətinliklə qurulmuşdursa, indi Böyük Britaniyanın Avropadan ayrılması prosesi də eyni şəkildə çətinliklərlə müşahidə olunur. Artıq bildiyiniz kimi, Böyük Britaniyanın Avropa İttifaqına daxil olması prosesi də çox mürəkkəb bir yol keçmişdir. Bir neçə dəfə buna veto qoyulmuşdur, rədd edilmişdir, icazə verilməmişdir, yaxud başlanğıcda özü tərəddüd etmişdir, daxil olmaq istəməmişdir, sonradan fikrini dəyişdi, sonradan Fransa dövlət rəhbəri buna icazə... Yəni, böyük bir mürəkkəb bir proses olmuşdur, nəhayət 20-ci əsrin 70-ci illərdə bu baş tutmuşdur. Çox üzr istəyirəm. Facebookda iki insanın, yəni qadınla kişinin münasibətini ifadə edən bir opsiya var. It's complicated. Çox mürəkkəbdir mənasını. Həmin Britaniyanın Avropa Birliyinin münasibətləri də complicated. Bəli, ciddiyyətli olmuşdur. Və o zaman Britaniyanın Avropa İttifaqına daxil olarkən o ciddiyyətli düşünməsinə səbəb olan təsəvvürlər bugün də onun Avropa İttifaqından çıxmasına təkan verdi və cəmiyyətdə həmin o ciddiyyətli düşüncələr parçalamaya gətirib çıxartdı. Amma indi gəlinən nöqtə ondan ibarətdir ki, artıq o parçalanma müəyyən mənada aradan qaldırılıb. Böyük Britaniya parlamentində və Böyük Britaniya hökumətində birmənalı şəkildə Avropa İttifaqından çıxmaq istəyənlər mütləq üstünlük təşkil edirlər və burada artıq bir fikir ayrılığı yoxdur. Kiçik, bəli, müqavimət göstərənlər orada konkret deyəcək hansı məsələlərə münasibətdə. Məsələ nədən ibarətdir? Bilirsiniz ki, Avropa İttifaqı ilə Britaniya arasında quru sərhəd İrlandiyadan keçir. Yəni, Şimali İrlandiya və Britaniya ərazisi və İrlandiya ayrıca bir ölkə olmaqla bunlar arasında quru sərhəd buradan keçir. Bu sərhədlə bağlı tənzimləmələr ki var, onlar ona backstop sazişi deyirlər. O tənzimləmələrdə ciddi bir
çatışmamazlıqlar var. O çatışmamazlıqlar müəyyən məsələlərin hüquqi cəhətdən məcburi xarakter daşımaması ilə bağlıdır. Böyük Britaniya parlamenti də məsələni bu şəkildə qoyur ki, sabah belə bir risk ola bilər ki, biz yenidən Avropa İttifaqının o gömrük birliyinin bir hissəsinə çevrilə bilərik və istəmirik ki, Avropa İttifaqından çıxandan sonra yenidən o sazişin təsiri altında qalaq. Ona görə də ciddi şəkildə bu məsələyə yenidən baxılmalıdır və hüquqi məcburi sənədlər olmalıdır ki, biz artıq bu birliyin bir hissəsi olmayaq. Yəni, Avropa İttifaqından çıxdıqdan sonra. Avropa İttifaqı rəhbərliyi ilə Tereza May-in keçən həftə olan o görüşündə də əsas müzakirə mövzusu bu idi ki, həmin sazişə yenidən baxılsın, müəyyən düzəlişlər və əlavələrlə parlamentdən keçirmək mümkün olsun. Amma Donald Tuskun konkret mövqeyi ondan ibarətdir ki, bu sazişə yenidən baxılmayacaq. Siyasi bəyannaməyə baxa bilərik deyir, amma sazişin özünə hər hansısa bir 27 ölkə tərəfindən dəstəklənmiş, qəbul olunmuş bir sazişə biz yenidən baxa bilmərik və bu şəkildə də qəbul edilməlidir. Hətta Böyük Britaniyanın baş nazirini də qəbul edərək, onunla da bərabər bəyanat verərək bildirdi ki, bu artıq baxılmayacaq bu saziş yenidən. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, Böyük Britaniya Avropa İttifaqı içərisində artıq özünü komfortda hiss eləmirdi. Biz şərait dəyişmişdi, dünya dəyişmişdi, geosiyasi vəziyyət dəyişmişdi, beynəlxalq sistem transformasiya olunurdu və Böyük Britaniya başa düşürdü ki, artıq o Avropa İttifaqında qalmaqla böyük dövlət kimi fəaliyyət göstərə bilmir dünyada. O artıq onun o keçmişindən qalan o mirası davam etdirə bilmir. Artıq o Avropa İttifaqının o kiçik dövlətlərindən birinə çevrilib və onlarla bərabər hüquqlu əsaslı, hətta xarici siyasi məsələlərdə məsləhətləşmələrlə hərəkət etməlidir ki, bu da onun o böyük dövlət və qlobal məsuliyyətli onların o ağ kitabında da yazır, qlobal məsuliyyətli regional dövlət statusunu qoruyub saxlaya bilmirdi. Yəni Avropa İttifaqından çıxmaq artıq bir zərurətə çevrilmişdi. Bu bir məntiq idi, yəni bir məcburi bir məntiq idi ki, çıxmalıdır oradan. Çox minnətdaram Fərəz bəy. Doğrudan da son 2-3 ildəki Britaniya iqtisadiyyatının statistikasına baxanda məlum olur ki, Avropa Birliyi ilə Brexitdən bu yana heç bir irəliləyiş yoxdur. Əksinə, bəzi sahələrdə geriləmə var, o cümlədən milli valyutanın məzənnəsi düşüb və s. və ilaxır. Yəni, bu boşanma prosesində iqtisadi səbəb tapmaq olmur. İstər-istəməz belə düşünməli olurduq ki, bu ya siyasi, ya geosiyasi səbəbdir. Samir müəllim səbəblərin birini deyilir, Britaniya özünü böyük dövlət mirasının daşıyıcısı kimi hiss eləyə bilmirdi. Siz razısınızmı bu fikirlə? Yox, əgər bu deyilsə, başqa hansı səbəb ola bilərdi bu Brexit prosesində? Bilirsiniz, kollegalarımın dediklərlə tamamilə bölüşürəm mən təbii ki, bütün məsələlər. Amma məsələ burasındadır ki, bu təhdidlərlə başlayan proses sonra gerçəyə çevrildi. Biraz da özlərinin də gözləmədiyi sürprizlə rastlaşdılar. Biz bir dəfə bunu müzakirə etmişdik sizlə bu məsələləri. Mən hətta orada fərqli bir proqnozdan çıxış eləmişdim ki, referendumda yəqin ki, bu birlikdə qalmaq haqqında qərar çıxar. Düzdür, 2%-dən bu məsələ həll olundu. Amma indi Cavanşir müəllim də qeyd elədi ki, əgər bir referendum keçirlərsə, bəlkə fərqli nəticələr çıxar ortaya. Çünki əslində söhbət ayrılmaqdan daha çox təzyiq məsələsindən gedirdi, təhdidlərdən gedirdi, mənafələrin qorunmasından və müəyyən qədər imtiyazların alınmasından gedirdi. Hər iki tərəf bunu oynayırdı və məsələn alt qatında əlbəttə ki, Amerika başda olmaqla Anglosaksların Avropadakı mövqelərindən də söhbət gedirdi. Burada böyük oyunlardan söhbət gedirdi. Son zamanlar Almaniya-Fransa münasibətlərinin yaxınlaşması, onların hətta hərbi sahədə əməkdaşlıq haqqında sazişləri, yeniləmələri və yeni sazişlərin bağlanması, NATO qüvvələrinə qarşı başqa bir qüvvələrin ortaya qoyulması və hətta elan olunması ki, bizim Fransa-Almaniya arasındakı müqavilə artıq yeni bir Avropa ordusunun yaranmasının birinci təmələ kimi qəbul olunmalıdır kimi çağırışlar. Onu göstərir ki, orada tarixi olan o yarışma və lider olma uğrunda savaşda da bu element istifadə olunubdur sadəcə olaraq. İndi siz də bayaq ifadə elədiniz. Bu ayrılmaqdan daha çox bir yerdə qalmaq yollarını aramaya oxşuyor. Yəni, əslində, mart ayının 29-unda bu məsələ sona çatmalıdır, amma Britaniya parlamentində bir neçə qanun qəbul olunmalıdır. Balıqçılıqla bağlı, gömrüklə bağlı və s. bir çox qanunlar hələ heç onlara baxılmayıbdır, deyək ki. Ya Avropa tərəfdə müəyyən addımlar atılmalıdır, bu olmayacaq. Siz də doğru qeyd edəcəksiniz. Məsələn, bu məsələ başlarından sonra İngiltərə iqtisadiyyatında bir irəliləyiş olunubdur ki, geriləmə olubdur. Eyni ki, Almaniyada da olubdur. Almanlar etiraf elədilər ki, son 4 ayda sənayenin inkişafında geriləmələr var istehsalda. Təkcə maşın qayırmada irəliləyiş var deyirlər. Amma ümumiyyətlə, istehsalda sənaye istehsalında geriləmə üçün sifarişlər yoxdur. Həm də borsada vəziyyət dəyişir. Valyutaların məsələsində vəziyyət dəyişir. Yəni, bunun hər iki tərəfə zərərləri vardır. Əslində, sadə bir əlifbadır ki, istənilən ayrılmadansa birlikdə olmaq daha mütərəqqi addımdır, daha xeyirli bir məsələdir. Əslində, bu məsələnin
başlayandan hər iki tərəf zərərlənəcəyini görürdülər. Amma hesablayırlar ki, kim kimdən daha çox təzminat alar, kim kimdən daha çox faydalanar və bu təzminatdan kim salama çıxar məsələsi var idi. Amma indi çox mürəkkəb bir vəziyyət yaranıbdır. Mən hesab edirəm ki, indi də bəlkə mənim yenə dediklərim qəribə qarşılana bilər. Böyük sonuc olaraq, uzaq sonuc olaraq da Britaniyanın bu birliyi tərk eləməsi məsələsi, hətta tərk eləsə bilirsə, müvəqqəti xarakter daşıyacaq. Bir neçə müddətdən sonra onun geri qayıdışı olmalıdır. Çünki başqa yolu yoxdur. Bunlar həm Rusiyanın və Avropanı təhdid edən qüvvələrin revanşları, raketdən müdafiə sistemlərindən çıxmaq, yeni meydan oxumalar, son vaxtlar Trumpın bir elan eləməsi ki, biz NATO-dan Rusiyanın hərbi istəklərinin qarşısını alacaq məsələsi. Birliyi axtarmaq yolları var hər bir sahədə. Bu birliyində qorunması üçün çalışacaqlar, amma hər halda indiki dönəmdə məncə məsələ uzanacaqdır, bu mart ayında hələ həll olması mümkün deyil. Bu ayrılmanın hər iki tərəfə zərər eləcəyini hər kəs bilir. Hətta bu bir yerdə olmaya müxalif olan qüvvələr belə 5 bəndli bir təşkilat paketi ilə Britaniya parlamentdə çıxış elədilər ki, bu 5 bəndlə bağlı olaraq əgər razılaşmalar olarsa biz oradan çıxaq. Orada da ən prinsipal məsələlər vardı. Orada gömrük məsələsi vardı, iqtisadi birlik vardı, işçilərə yanaşma məsələləri vardı, güvənlik məsələsi vardı, təhlükəsizlik məsələləri. Bunlar demək olar ki, hamısı elə məsələlərdir ki, bu çıxmamağa yol aramaq kimi bir məsələdir. Aydındır. Aqil müəllim, Brexit məsələsi yeni gündəmə gələndə bir çox icmalçılar belə şərhlər verirdilər ki, bu Avropa Birliyinin sonunun başlanğıcı ola bilər, zəifləmə mərhələsinin ilk addımıdır. Hətta gözlənilirdi ki, Frexit, Grexit, məsələn Yunanistanın, Fransanın da Avropa Birliyindən çıxması prosesi kimi mərkəzdən qaçma hadisələrinə rəvaz verəcək. Amma indi əks fikirləri görürük. Ki, Britaniyanın belə tərəddüd içində olmağı əksinə göstərdi ki, Avropa Birliyi mərkəzdir, ondan qaçmaq olmaz. Siz necə fikirləşirsiniz? Nəyi göstərdi bu 2 illik proses? Müsəl müəllim, Avropa İttifaqının getdikcə zəifləməsi və problemlərinin çoxalmasını fikirlər dəyişə bilər, reallıqda danmaq mümkün olmayan bir faktdır. Yəni, getdikcə zəifləyir həqiqə. Mümkün. Bu simptomlar açıq aydın bunun özünü göstərir. Böyük Britaniya Avropa münasibətlərinə gəldikdə isə istər-istəməz kontekstlər meydana gəlir. Birinci tarixi kontekstdir. Böyük Britaniya ada dövləti olaraq heç vaxt, Samir müəllim də qeyd etdiyi kimi, kontinental Avropada özünü xoşbəxt hiss etməyib. Xoşbəxtliyini həmişə Avropadan kənarda axtarır. Amerika Birləşmiş Ştatlarına xüsusi münasibətlər, birlik ölkələri və digər məqamlar. İkincisi, bu məsələdə çox ciddi bir psixoloji faktor var, konsept özə çıxır. Hər iki tərəf bir-birini çox sərt mövqədən demək olar ki, yanaşırlar və eyni zamanda hər iki tərəf də maksimum gəlirlə bu məsələni sona çatdırmaq istəyirlər və burada bir informasiya müharibəsinin elementlərini biz müşahidə eləyirik. Həqiqətə qaldıqda Avropa Birliyindən çıxmanın mexanizmi məlumdur. Və o mexanizmi daha dinç, daha sivil qaydada müzakirə edib az ağrısız yola vermək mümkündür. Qeyd elədiyim bu psixoloji amil münasibətləri getdikcə çətinləşdirir və bu günlərdə də Tuskun özünün Brexit'in müdafiə edənlərin yeri cəhənnəmdədir. Bəli, bu, hətta bu səviyyədə xırdalamalar bu psixoloji məqamdan irəli gəlir. Üçüncü şübhəsi iqtisadi kontekst var. Heç biri şübhəsiz ki, maliyyə iqtisadi itkilərə məruz qalmaq istəmir. O ki, qaldı Böyük Britaniyanın özünü, mən bir qədər fərqli düşünürəm ki, Brexit tərəfdarlarının konsolidasiyası daha sürətlə gedir, nəinki Avropa İttifaqında qalmağın. Ənənəvi Böyük Britaniya istəbilişməntində mühafizəkarlar və liberallar partiyasını artıq müstəqillik uğrunda mübarizə, müstəqillik partiyası meydana gəlib, ön plana çıxdı. Yəni, Böyük Britaniya artıq ikili partiyanın, dualizmin hakim olduğu bir ölkə yox. Burada artıq güc mərkəzi olan üçüncü bir qüvvə. Və bundan digər bir məqamı da qeyd etmək istərdim ki, təhlillər göstərir ki, Brexit səs verməsində gənclər daha çox Avropa İttifaqı ilə qalmağın tərəfdarında olub, yaşlı təbəqə, orta və yaşlı təbəqə isə çıxmanın tərəfində olub və bu gənclərin də müəyyən bir faizi, 70%-dən bir qədər artıq əhalinin
demək olar ki, referandumda iştirak edib, yerdə qalan 30%-in mövqeyi artıq getdikcə bu proseslərdə üzə çıxır və onların tərkibində Britaniyanın Avropa İttifaqından kənarda olmasının tərəfdarları bunu göstərilir. Sanki bir Britaniyaya qarşı bir güclü PR gedir. Yəni Avropa masştabında, miqyasında. Burada separatizm təhdidləri var, özləşəcək. Hollandiya məsələsi ilə, ancaq dolayısıyla bu bumerang effekti verərək Britaniyanın, Avropa İttifaqının özünü vura bilər.